Hər birinizə Gürcistan Ruslar şəhərinə salamlayıram izləyicilər. Bugün Gergen Drift serisinin 5-ci etapına Azərbaycanlı pilotlar olaraq və heyət olaraq gəlmişik. Bu yarış digər yarışlardan, drift yarışlarında biraz fərqlidir. Fərqi də ondadır ki, bizi çox sürətli tras gözləyir. Ancaq yarışın sürətli yarış olmasına baxmayaraq Azərbaycandan bu yarışda 6 pilot iştirak edəcək. Hansı ki bunlar Xəyal Ağcabəyli, Rəhman Şıxəliyev, Ceyhun Süleymanov, Niyaz Bediyev, Fərid Quliyev və Elçin Məmmədovdur. Hər bir pilotumuzu uğurlar arzu edirik və biz də bu yarışda əlimizdən gəldiyi qədər pilotlarımıza dəstək olacağıq. Burada da bizi belə bir insan izləyir. Hər bir pilotumuza uğurlar arzu edirik. İnşallah ki, Azərbaycana medal, kubok gətirərik. Bu dəfə inşallah ki, alınlar. Yəni belə, inşallah pilotlarımıza da yaxınlaşacağıq, pilotlarımızdan da maraqlı müsahibələr, söhbətlərimiz olacaq. Ay, neynirsən? Sən bunu çəkmə. Səncə? Tuba video çək, tərbiyəsi pozğun əxlaq. Ya deyir, sənin alnından öpərəm də. Alnından öpərsən. Gülüşün səsi dəyişdi. Bayağı başqa idi. Az qaldır yuxarı get çəksin də. Rəhman görsən? Ziyanlıqdır, ziyanlıq. Söz getmə. Ahmet Trubkan, ay Ahmet Trubkan gəl. Salam. Kilo göstərdiyimi bundan əvəz edək. Bu da Rəhmanın yeni maşını. Keçən vlog videomuzda qeyd elədiyiniz kimi yeni dizaynıdır. Fikirlərinizi kommentdə bildirə bilərsiniz. Elçin müəllim, salam. Qaçdiyana bax. Necəsən? Sağ ol sənə. Şükür. Elçin müəllim, yarış haqqında nə deyə bilərsiniz? Hələ heç də. Hələ heç də. O düzülüşdə bilinəcəkdir, o deyiləcək sözlər. 4-0-dən qəşəng bir dənə James almışam 1 litr. Axşam qalx. Anca bunu deyə bilərdin. Nədir? Necəsən? Sağ ol, yaxşı olasın. Yaxşı ki, Amin bu yarışa gəldi. İnşallah yarış haqqında təəssüratları alacağıq. Prosta nə fikirləşirsən? Nəsə eləmək olar səncə? Bu nə sürdüz də? Eləmək olar, amma bura 5 motorluq yer deyil burada. Yəni uşaqlara Cekadı 5-5-dir, sürür, az çox Morsla oynayıb, az çox çatdıra bilir. Amma məndə 5 motor olduğuna görə çatdıra bilmirəm olar. Bir sözlə, ümidim Fəridlə maşınına görə, yəni həm optlarına görə Cekanda optu demək olar hamıdan çoxdur öz yerində, amma maşınım ona fazla eləməyə bilər, amma Fəridlə Niyazdan mən inşallah yer gözləyirəm. İnşallah. Pilotumuz Fərid Quliyev də buradadır. Fərid necəsən? Yaxşıyam qırqır. Əla dəyişim. Dünən sürdünüz, nə göstərir tras? Dünən sürdü, deməzdim tutuzdurmuşuq. Dünən məşqlər platın idi. Biraz az məşq eləmişim, amma bu günləri saat 2-də məşqlərimiz başlayır. Maksimum dərəcədə əlimizdən gələn eləyəcəyik ki, hakimlərin tələbini eləyək. Pompası gecədən yana qalıb, əlavə pompa. Yadımızdan çıxıb söndürməmişik, akkumulyator öyle. Uğurlar arzu edirəm. Yaxşı olmalıdır, maksimum dərəcədə. Düzdür, trasa çətindir, at gücü çox lazımdır, amma əlimizdə nə varsa ona uyğun nəsə eləməyə çalışacağıq. İnşallah. Uğurlar. Hamıya uğurlar. Məsləhət alaq da səndən. Nə məsələdir? Səncə nə olacaq? Nasıl bələdçiliyində bilirsən ki, nədir? Görmüsən. Tras çox sürətli trasdır. Amma inşallah ümid edirəm ki, tribunamız olacaq. İnşallah. Çox güclüdür. Amma bizimkilər də zəif deyil də. İnşallah yaxşı olur. İnşallah. Bu nədir belə? Son model yüngülləşdirilmiş Fabres. Özüdür. Ya bu hər yerdə yoxdur. Bu asov zafadla gəlir. Yetim maşın istəyəsəndən çıxanda bilmirdi ki, nə vaxtsa Samarez duracaqlar. Parti plan basırdı. Neysən burada? Soğan yığıram, soğan. Nə fikirləşirsən? Dünən sürdünüz, məşq elədiniz. Dünən sürdük, məşq elədik. Bu mənfəətdir. Biz belə sürətli trek sürməmişdik. Birinci dəfədir belə sürməyik. Sürət ardısı belə 150 zətdə belədir. İndi dünən çox məşq eləmədik. Amma indi bu günlərim görək. Hardasa 1 saat məşq ayırıblar. Hə, inşallah. Maşını da özümüzdə yoxlayacaq. Amilin maşın sevgisindən yoxdur da. Necəsən?
Sağ ol, yaxşı olasan. Nə fikirləşsən? Səncə nə edəcək bizimkilər? Belə motivasiya yoxdur da yəni. Hə, o da bir. Bu da Elçin təzə maşınıdır. Yeni proyekt. İnşallah planlaşdırıldığı kimi alınsa, bunun da YouTube'a bir videosu gələcək maraqlı. Yazın maşınlarda nəysə oldu. Tamam. Görməmişəm ki. Get aç, get aç. Ah lelele, ah lele. Deməli məşq sürüşləri qurtardı. İndi kvalifikasiya mərhələsinə hazırlıq gedir. Məzələnmə. Məzələnmə. Ciddisən. Yes. Sürəsən. Sən Yaxşı. uşaq deyilsən ki. Siz nəyə vaxtınız keçirsiniz burada belə? Deməli çox pis bir xəbər var. Niyazın maşın karotkası dağılıb. Sənin? Hə? Elə ki işləyir. Hə, şükür. Amma gastrosu deyəsən sınmışdı. Yol düzəltdilər ha. Hə. O çıxmışdı. Bir də maskada mənə çəksən. Kazamız mübarək olsun. Hə, belə. Burada da Rəhmangil hazırlıq işləri ilə məşğuldur. Hə, yeri. Qəşəngsən xəyal, qəşəngsən. girls with their nails done now. Girls with their nails done. I like the girls with their nails done.
Kvalifikasiya mərhələsi qurtardı. Qurtardı deyəndə ki, bizimkilər, yəni əsas məsələ bizimkilərdir. Bizimkilər də sürdü, qurtardı. İndi pilotlarımızdan müsahibə alaq. Elə gəlin ikimiz bir yerdə. Eşq olsun pilotlarımıza. Bomba kimi bu günləri Hamıya sürdü. salamlar. 6-6 ayıq gürcülərlə bomba kimi də sürmüşük. Yəni GDS Motor- deyil də bu. motor- ADS plus GDS. ADS plus GDS. ADS Çıx burdan. o nə deyirlər? Ortada nə olur? Vısı, VS. Gedi. Gör gürcülər oxşur. Bax şimdi gürcülərlə Azərbaycanlıların yarışır da. Bizim maşınlar üçün, bizim maşınlar mühərriki üçün, bu tras üçün, yəni bu tras həm sürətli trasdır, həm də ki böyük trasdır. Böyük tra. Bura böyük motor. Onu da nəzərinizə çatdıraq. Bizim maşınlar çox zəifdir. Bu trasda birinci dəfə. Şuralar yaxşı. Birinci Hə, dəfə. yaxşı görür. Niyə demişsiniz biz sürənik? Birinci dəfə sürdük Ən çox məndə və şükür Allaha kvalifikasiyanı hamımız keçdik. Bəli, Yəni bəli, sıfır deyilik. 0 yox. Əsas odur. Əsas odur, çox şükür. Ən axırıncıyım olar. Yox, yox. 66-san. O heç, o sıralamaya baxma. Xəyal Point var. 52-dir, Fərid 71-dir. Üçüncüsən. Uşaqlardan. Qəşəng. 6 maşın gəlmişik, 6-sa keçdik. Maşallah. Yəni bundan artıq nə istəyə bilərik biz? Heç zat. Bundan artıq uca podium. Podium istəyə bilərik də bundan artıq. İnşallah. Hə, məşqdə ağlayırdım ki, sürəmirəm, alınmır. Deyirəm ki, keçən dəfə bura gələndə ağzı oldu. Yazma gəl. Sən buradaydın? Hə. Hə də sonradan gəldik ora. Hə, onda. Oranın şeycəsində belə nə dedilər yadımdan Təsəvvür çıxdı. elə. Ondan. Təsəvvür elə ki, onda ən çox təkər işlətdiyim yarış o idi. Alınmadı. Gəldi kvalifikasiya çatdı. Fikirləşdim ki, dedim, ya Rəbbim, sən özün kömək olmayana 0 olmuyor. Birinci 77, ikinci də 57. Yəni Pərvizdən çox iyi. Onun nəzərində. Fikirləş də indi fikirləş. Mən niyə fikirləşim, getsin Pərviz fikirləşsin. Xəyal göz qaytar, qardaş. O elə dediyinə baxma. O özü məşqdə zada Çək bagajı göstər, bagajı göstər. xəyal inkişaf eləyib, hə? 2.5 atmosferik motor qoyacaq. 2.5 atması. Ha 1.8 diye. Qaqaş. Kompressor AMG 5.5. Ha yaxşı lan, ha yaxşı lan, qaqa. Məni yorma lan. Fəridcəun təbriklər. Sağ ol. Necədir? Əhvalınız məncə yaxşı olar. Şükürlər Altı olsun. gəlmişik, altımızla kvalifikasiyanı keçmişik. Necə olmalı? Yuxarıdan Maraqlı məqam nədir də deyim sənə. Deyim. Deməli, yeri gəlsə gürcülərin imkanları da bizdən çoxdur, təcrübələri də bizdən çoxdur, düzdür. Aha. Şərait heç də yəni Yəni göz qabağında da Bizdə bir Hə. tras var. Təsəvvür elə ki, Rasqona bax, çəkir onu. Rasqona çək gör. Buradan çətin məsələdir. bu yarışmanın adı nədir? Drift Fast. Fast nə demək? Sürətli. Bura çox gürcülər gəlmir. Nəyə görə? Çünki burada sözün əsl mənasında ürək lazımdır. Məsələn, motor lazımdır, ürək lazımdır. Yəni belə deyim də üzünün qaymağı yaxşı motor. Amma buna baxmayaraq bax gözümüzün qabağında 5 motorla gəlib. 5-5, 5-5 sadə motorlar. Sadə 5-5-dən söhbət gedir. 350 bu güclərdə 6 nəfər gəlmişik, altımızla kvalifikasiya. Çox şükür. Bu necə ola bilər bizim əhvalımız? Əla. Şükürlər olsun bu günə. Şükür. Hamını təbrik edirəm uşaqlar. İnşallah gəlir. İnşallah. İnşallah qoydur. Gəlsə maşın. Ya get bura. Elçin bələt deyil də maşın harda sürür? Ha 2 dəfə sürüb ya yox da. Yox qoydum vəhşi xanaya. Yenə də xan. Təbriklər. 39. Elçin müəllim. Sürürsən ha. Elçin malades, bravo. Əla. Bravo. Səndən danışırdı 39 salı yoxsan. Amma nə oldu? Kvalifikasiyanın əsas o keçib də. Sağ olsun, keçmiş əsas olur. Bomba kimi. Sürə. Canın sağ olsun. Demək ki, elə də İkinci baftı. Yol üstündəyik. Bura gələn. O bir dənə var ya video. Kapat bağlı qaqaş sürür. Sizlər bugün Georgian Drift seriyasının 5-ci etabının yarış günüdür. Dünən məşq və kvalifikasiya mərhələsi oldu. İndi isə məşq və məşqdən sonra tandem məşqdən sonra inşallah ki nə olacaq? Tandem məşqlərdən sonra inşallah ki yarış başlayacaq. Əlimdən gəldiyi qədər bunu sizlərə təqdim edəcəm. Nəzərinizə çatdırım ki, Azərbaycandan bu yarışda 6 pilot iştirak eləyir və bunlar Niyaz Bediyev, Elçin Məmmədov, Xəyal Ağcabəliyev, Rəhman Şıxəliyev, Fərid Quliyev və son olaraq Ceyhun Süleymanovdur. Ancaq 6 pilotumuzun bu yarışda iştirak etməyinə baxmayaraq, bütün pilotlarımız bir-biri ilə rəqib düşüb. Dünənki kvalifikasiya mərhələsinin nəticələrinə görə
Mənim məşq sürüşləri zamanı Fəridin maşında problem yaranıb. Səhv eləmirəmsə kulisası çıxıb itib. Uşaqlar onun üzərində məşğuldular. Ramil təkəri dəyişdi. Yəni belə, hamı sürüb. Niyaz hələ ki sürə bilməyib. Hələ Karimandan çıxsın. Nə olub ay Eynal, sən bilərsən. Ha? Nə olub? Tok gəlmir. Heç bira yox. Neynədin Şahin? Arta verdi üstündən çıxart. Birdən qoyduqları polislər 160 pastanovka ilə yenə cırıq-cırıq oldu. Xeyr Təbrik olsun. edirəm. Belə. Bugün bildiyiniz kimi artıq yarış gündür və biz də düzülüşdəyik. Yanımızda Azərbaycanın professional drift pilotu Rəhman Şıxəliyev var. Rəhman da inşallah bu yarışda öz sərgüzəştlərini qoyacaq ortaya. Çox şükür qeyd etdiyimiz kimi Azərbaycanda bu yarışda 6 pilot iştirak eləyir və 6 pilotun 6-sı da kvalifikasiya mərhələsini keçib. Çox şükürlər olsun. İlk öncəliklə bunu bildirək. Amma bir dənə mənfi bir hal var ki, bütün pilotlarımız bir-birinə rəqib düşür. İndi Rəhman yanımızdadır. Rəhman, nə fikirləşirsən tras haqqında? Çox yəni gözəl trasdır, yəni sürətli trasdır. Deyərdim ki, birinci səfərdir bizim üçün, çoxumuz üçün də. İndi optdur, bir belə desək, ləzzətli trasdır bir sözlə. Şükür Allah hamımız keçmişik kvalifikasiyanı, amma bir şey pisdir ki, gəlib beynəlxalq Gürcüstanda, xarici ölkədə gəlib beynəlxalq yarışda özümüzlə düşməyimiz biraz 17-odur, amma deyək, olacağı yəni bir şey yoxdur, çarə yoxdur. Qismət belə gətirib. Biz indi Elçin Məmmədovla sürəcəm, Niyaz Fəridlə sürəcək. Ceyhun Niyazla CK sürür, Xəyalla Fərid sürür. Niyazla kəsərsən onlara. Niyazla CK sürəcək, Xəyalla Fərid sürəcək. Yəni hamımız özümüzlə sürəcək. Yəni burada belə desək də güclü olan qalib gəlsin də. İnşallah. Ən yaxşı söz odur. Bütün pilotlarımıza uğurlar arzu edirik. Bütün pilotlarda uğurlar arzu edirəm. İnşallah yaxşı olacaq. Yaxşı olacaq. Amin. Heç nə, bu qədər. Rəhmanla bu qədər. İndi keçək digər drift pilotlarımıza görək onlarda nə var, nə yox. Deməli, indi gəlmişik Ceyhun Süleymanovun yanına. Nə var, nə yox. Şükür Allah, yaxşıyam. Bir dənə maşın axır momentlər biraz bizi podvat eləyir. Kalimal datçikimiz, Kalimal maxavik dəyir, onu əzir. İndi uşaqlar işləyir üstündə. Düzəlsin, Niyazı parçalayacağım. İnşallah yaxşı olar. İnşallah. Amma hamımızın pis olduğu bir nüans var ki, 12 nəfər pilot var, 6-sı Azərbaycanlıdır, hamısı bir-birinə Mən dünən dedim bizi bir-birimizlə salacaqlar da, qorxduğumuz başımıza gəldi. Kvalifikasiyanın nəticəsinə uyğun olaraq hamı bir-birinə düşür. Hər bir pilotumuza uğurlar arzu edirik. Əxirində Ceyhunla maşınla xarab olmuş da. Nəysə çıxmışdı. Dünən Sibiriyam xarab olmuş. İndi Fəriddə də problem var idi. Onu da həll elədilər deyəsən, eləyirlər, ya nəysə belə bir şeydir. Fərdin maşında vot hazır olma, onun kulisası qırılmışdı. Kulisası, qarışdı. Niyazın da nəsə korobkası dünən dağıldı, indi onu aradan qaldırırlar. Gecə ilə düzəltdilər, sonra yenə indi səhər gəldi ki, yenə nəsə problem var. İnşallah yaxşı olar, ən azından çıxıb hər iki pilotumuz yarışda necə deyərlər, necə lazımsa elə də iştirak eləyər inşallah. Heç nə, keçək digər pilotlara. Deməli, digər pilotlarımız olan Ceyhun Süleymanov və Rəhman Şıxəliyevdən müsahibə aldıq. İndi isə gəlmişik Azərbaycanın bir digər professional drift pilotunun yanına. Necəsən? Yaxşıyam, sağ ol. Ahmet salam. Yaxşı olasan. Sənə də deyək, öbür pilotlara demişik, xəyala da deyək. 6 pilotumuz var idi, hamı bir-birinə rəqib düşdü. Nə fikirləşsən bu haqda? Bizi bir-birimizlə sınamaq istəyirlər də görünür. Gördülər, Azərbaycanda yarış yoxdur. Burada Azərbaycanlılar Yəni, yarış nəzərdə edirlər. çatdırım ki, bu yarışda 12 pilot iştirak edir. Onun 6-sı Gürcüdür, 6-sı Azərbaycanlıdır. Azərbaycanlıları bir-birinlə sahiblər, Gürcüləri də bir-birinlə. İnşallah ki, güclü olan qalib gəlir. İnşallah. Amma burada onu da deyim ki, burada gücdən əlavə də mühərrik güclü olmağı öz sözün deyil. Mühərrik güclü olmağı, belə deyək də fast driftdir, sürətli drift yarışıdır. Qeyd eləmişdik videonun əvvəlində. Bu da yəni biraz motorun zəifliyindən, güclüyündən asılı olaraq dəyişən. Həm də ki, burada
elanlarda da görülüb də. Yəni burada sürət pastanovda 160-landır. Hə, 160-dır, yəni asan deyil, belə deyək. Amma Asan transfer, çətin transfer, təhlükəli transfer. Amma buna baxmayaraq bütün pilotlarımız kvalifikasiya mərhələsini Bir neçə il əvvəl burada bu yarışda bir neçə dənə maşın açdıq. Onunla nəzərinizə çatdıraq. asan deyil. İnşallah xəyalla yanaşı digər pilotlarımıza da uğurlar arzu edirik. Bir keçək digər pilotlarımıza görə nə var mı yox. Sağ ol. Demək digər pilotlarımızdan da müsahibə aldım. İndi sıra gəldi Elçin Məmmədova. Elçin necəsən, nə var mı yox? Sağ ol, yaxşı. Yaxşı olasan. Əhval-ruhiyyə necədir? Nə fikirləşsin yarış haqqında? Yarış haqqında fikirlərim fərqlidir. Çünki öz dostumuzla düşmüşük. Hə, Rəhmanla. Bəli. İnşallah yaxşı olar. İnşallah hamısı olurlar. Hamıya Amma bir də nüans bizi incitdi. O bir pilotlara verildik. 12 nəfər içindən 6 nəfər Azərbaycanlı bir-biri ilə şans işi olsa belə düşünürlər. Təbii ki, düzlərlə düşsə daha şanslı olardı, amma yenə də azalır şans. Şansımız azalıb Amma yenə də var. Uğurlar. İnşallah yaxşı olur. Durub, Fəxri Əsədov yanımızdadır. Həmişə bu işlərə fəxri baxırıq. Bu dəfə də biz fəxrini qonaq edirik. Görə nə var deyək. Salamlayıram mən də hamını. Çox maraqlı bir yarış bizi gözləyir. Çünki digər yarışlardan fərqli olaraq çox sürətlidir. Ona görə də bir o qədər də təhlükəlidir. Amma rəqiblər də zəif deyil. Ona görə də buradan bütün bizim pilotlarımıza uğurlar arzu edirəm. Avtomobilləri qırılmasın, istədikləri kimi sürə bilsinlər. Biz də gəlmişik çəkə işıqlandıraq. Sən də sağ ol. Davam eləyirsən, mənim çörəyimə davam eləyirsən, zordur. Cavanlar gəlir işə. შესაბამისად, ანუ მზად ვართ რომ დღევანდელი ეს ფანტასტიკური სანახაობა უკვე თქვენთან ერთად გახსნები შენს და ჩვენ ვიყოფებით რუსთავის ავტოდრომზე დღეს საქართველოს დრიფტის სერიის ფინალურ ეტაპზე, რომელიც გაიმართება რუსთავის ავტოდრომზე, როგორც ვთქვი, fastest layout-ზე, რაც თავარია, ეს არის ერთ-ერთი ყველაზე სწრაფი დრიფტი დღესდღეობით საქართველოში და ვიქნებ ძალიან ბევრ გოლს და ძალიან ბევრ ექსტრა დღევანდელი დღის თავარ გვირებს ჩვენს დრიფტერებს და ნახოთ რა ავტომობილები ადრენალინის მოპოვება და ცეცხლოვანი სანახაობა ბეტლაივ რეისინგ სეზონზე. გიჩირდება წარმოდგენილი ხო თუ ხუთი ესე ისიც ვახსენოთ ვინ აფასებდა ამ ყველაფერს მოწვეული მისი მეწყვილე ნიაზ ბედიევი არის ნიაზ ბედიევი 400 პრობლემა აქვს თუ არა ტექნიკური რომელიც ამზადებდა ავტომობილს ხო არა ბაირანია კი ბაირანია როგორც აღვნიშნეთ თავიდანვე ყველა ბაირანს ვიხილავთ ჯერ ну როგორც ჩანს სამწუხაროდ კიდე ერთი ავტომობილი არ არის ფორმაში ხო ეხა კიდევ ერთი ბაირანი ამჯერად ჯეიჰუნის შესრულებით და ეს ტრასა ძალიან მომთხოვნია ავტომობილის მიმართ, ანუ საკმაოდ ბევრ ცხენს მოითხოვს, რაც როგორც ხედავ, რა საკეთებს, როგორ დაურისკა. ჯეიჰუნს ლეიმანოვმა ცდილობს, რომ მაქსიმალურად სწრაფად გაიაროს ეს ტრაექტორია. აღარ იყო რა თქმა უნდა სიჩქარე, ამოვარდა შევსების ზონიდან. ბოლო კლიპამდე მიაღწია და ჯეიჰუნს როგორც ავტომობილის სტაბილური ლიდი უნდა გვაჩვენოს ახლა მიცეს ყველანაირი შანსი ხაიალ აღჯიბაილის ავტომობილი ეს ხაიალის ავტომობილია და საინტერესოა დავინახავ თუ არა მის მეტოქეს ესაც შეეხება კვალიფიკაციებს. შესაბამისად ხედავთ ლიდერის პოზიციაზე წარმოდგენილ ფარიდი ლიძე მზად არის, ხაიალი ჩეისე, ორივე დრიფტერი მზად არის და დავიძაით უკვე პირველი ბრძოლა ფინალურ ეტაპზე საქართველოს დრიფტის სერიებში იღებენ აჩქარება ჩვენი დრიფტერები და მივემართებით პირველი კლიპისკენ, სადაც უკვე მოწდა ფარიდ გულიევი, აი რა ხდება? ეს თავიდანვე ძალიან უხეში ხმები გვესმის ფარიდ გულიევის ავტომობილიდან. ხო ეს საბურავი რომელიც რა თქმა უნდა დეფორმაციას იღებს ამ შეტაკების DVD იყო საბურავი გადაძრა? თუ არ ვწდები კი. საბურავი ხო არ გადაძრა კონტაქტის შემდეგ? აი არ ჩანს, მოდი და ვნახოთ თითქოს საბურავი არაფერ კავშირში არ, მაგრამ რა ხმა იქ. ხო არა ეცე, ნახო რა გაგასთან. ოია yazdı. Atmış okumana. ზუსტად და დაიწყება მთელი ექშენი. ჯერჯერობით კი ვხედავთ როგორ იღებს ხაიალ აღჯიბაილი სტარტს ნომერი 540 და ვნახოთ
რა უნდა ეჩვენებია წინა გარბენში და რაც გვანახებს ეხლა რა თქმა უნდა თუ ბოლომდე არა უკვე არ შეასრულა ეს კარგი იყო მაინც შეინარჩუნა ტემპი თუმცა ეს უპატიებელი შესნომა იქნებოდა წყვილებში თუმცა უკვე ბაირანის ფარგლებში არანაირი პრობლემა არ არის და მისთვის თავარია უბრალოდ გაიაროს ავტომობილის დაზიანების გარეშე მთელი ეს ტრაექტორია აი და ფინიშა, ეს რა თქმა უნდა წყვილებში ეს ხალიებს. გრაფიკული და ტექნიკური მონაცემები ეკრანზე შეგიძლიათ გადახედოთ 306-450 ცხენის ძალების ჭიდილია ზურა. ნახოთ E50 კი არა და E30 GT86-ის წინააღმდეგ შიხალიევი ლიდის პოზიციიდან აჩქარება არ ეტყობა რაღაცა ინტენსიური აჩქარება ქონოდა მაგრამ იმედია სტაბილური აჩქარება მაინც იყო და ვხედავთ ცოტა უფრო ვიწრო ტრაექტორიით მიიწევს ვიდრე სასურველია თუმცა ახერხებს ამის ყველაფრის დამუშავებას მაინც GT86-ის პილოტი და ეხა ბოლო გადაწყობისკენ მივემართებით სადაც მიუახლო და მაქსიმალურად უკვე და რამდენი კორექცია გამოიწვია ვერც მიაღწია თუ ყველაფერი ტექნიკურად წესრიგში აქვს აი ამ ავტომობილს რა ხდება? ცეცხლი აქვს მამადოვის ავტომობილს როგორც ხედავთ აი პირდაპირ ეთერში ეცდებიან რომ რა თქმა უნდა მომენტალურად მაქსიმალურად სწრაფად აი რაში ყოფილა საქმე ხედავ ანუ არ ქონდა ტექნიკური მხარე როგორც ჩანს წარმოიდგინე ფინიშის ხაზიდან ცეცხლგაკიდებული მივიდა და უკან მოტრიალდა სულად ფინიშის ხაზი არ მგონი ალბათ აი სადღაც მესამიდან დაიწყო მეოთხე მოსახვევიდან Bura açılır. Ha, hadi. Biz kimi üçün maşın üstülədir. Çox təəssüf olsun. კი, მოდი ვნახოთ ახლა რა მოხდება. ავიღეთ სტარტი. ხაიელ აღჯიბაილის სტარტზე. Top 16 კიდევ ერთხელ შევახსენოთ. შიხალიევი ჩეისზე მაქსიმალური უპირატესობა აქვს მას და უბრალოდ ჭირდება რომ გაიაროს ჩავისი ჩეისი დაასრულოს და როგორც ხედავთ ისევ გასწორება ხაიელ აღჯიბაილისთან და არ ყოფნის აშკარად გაუმართავია ჯერ კიდევ და რა ხმები ისმის ეს არ არის დამახასიათებელი. ხაიელ აღჯიბაილის მოტორისთვის ესეთი ხმები შიხალიევსკი ერთადერთი ის დარჩენია რომ დააფინიშოს გასწორების გარეშე და ის გადაინაცვლებს ნახევარფინალში. Məlumat verim, ümumi bir məlumat. Xəyal'la Fəridin sürüşündə Fəridin avtomobilinə problem yarandı. Hətta belə deyil. Yəni zədəsi də var. Çox təəssüflər olsun ki, Niyazın maşını qeyd elədiyimiz kimi xarab idi. İndi gəlib satıblar, oradakı artıq gecdir. Ceyhun Süleymanov bayram sürüşünü sürdü. Ceyhun Süleymanovdan da əlavə Rəhman Şixaliyevlə də Elçinin sürüşündə Elçində problemlər oldu və Rəhman qələbə qazandı. Posta გეთხილაზე სატყოფნა სტარტი მიცემულია, ტოპროაც გახსნილია. ტოპროა გაიხსნა, გიორგი გრიგალაშვილი მიიწევს პირველი კლიპისკენ ხედავთ ცდილობს ჯეიჰუნ სულეიმანოვი კონტაქტი იყო კიდეს უკანასაბურავთ, ან ცდილობდა არ ჩამორჩენილი იყო, მაგრამ პირიქით მე მგონი ამან ხელი შეუშალა და მშვენივრად აიღო პირველი მეორე კლიპი გრიგალაშვილმა ჯეიჰუნი გავიდა კადრი და მე მგონი ისევ გადავარდა ტრაექტორიიდან და ეს ყველაფერი არ უშლის ხელს გიორგი გრიგალაშვილს, მაგრამ უნდა დააფინიშოს ბოლომდე თავისი გავლა და ამას ახერხებს კიდეც საინტერესოა ძალიან საინტერესო იქნებოდა. კი. თავარი ის არის რომ ახლა დაიწყო ლიდერობა ჯეიჰუნმა და ნახოთ ჯეიჰუნი იპოვის თუ არა სვიცპოს და მოჭიდება ზუსტად აი მეორე კლიპიდან მესამე ინსაიდ კლიპში სადაც უკვე რამოდენიმეჯერ ვნახეთ რომ გადავარდა და ვერ მიაღწია მეოთხე კლიპისგან მაგრამ ეხა ძალიან კარგად შესანიშნავად აკონტროლებს ახლა შენაკი ძალიან მიუახლოვდა გრიგალაშვილი უკვე როგორი კაი წეგა
გააკეთა, ნახე, შეავსო ბოლომდე. შვენივრად ასრულებს დავალებას ჯეიმს სულეიმანოვი. არა, ბრავო, ეს кейსისგან განსხვავებით ეს იყო მეორე პოზიციისთვის, ვინაიდან ქულები მას უწყობს ხელს, კიდევ ერთხელ შეგახსენებთ, რომ შალიკაშვილის არ ყოფნის შემთხვევაში უკვე სწორედ მესამე მეოთხე ადგილებზე მებრძოლები აქამდე უკვე მეორე ადგილს უმიზნებენ. აქედან გამომდინარე ხო ხელა ბაფერი ქონდა 301 ქულა იყო მის განკარგულებაში. და არა 306 ქულა უკაცრავად კი. რაც მეოთხე ადგილი დებისთვის პედესტალისტვის ხო გადავიდეთ ახლა ნუკრის ალია სჭირდება გამარჯვება ამ ეტაპზე ხდება აქ რაღაც ისეთი რაც ჩვენ არ გვინდა ნიორ წყალის უხსენებელი სიტყვაც რომ არ გვინდოდა და დროზე Hashtag vaxtımız var. სეზონი არ გამოვიდა და ავიღეთ სეზონის პარკლებში ბეთლაივს ძალიან დიდი მადლობა თბილისის მერიას და BMW Club Georgias. Top 8 დავიწყეთ გიორგი სარიშვილი ლიდზე და ვნახოთ როგორ ლიდს გვაჩვენებს ის როგორი აგრესიული მოწყვეტა იყო რამხელა ჩამორჩენა გააკეთა შეავსო ბოლომდე ზონა თუმცა ეს ის კლიპი არ არის რაც უნდა აიღო გიორგის და კორექციები გამოიწვია კიდეც ამან ებძვის დავის ავტომობილს რომ შეავსოს და დაუბრუნეს რეალურ ტრაექტორიას მოახერხა ეს უკვე მეხუთე ზონის ბოლოსკენ აქ აღარ გადაკვეთა no-go ზონა და დაუბრუნდა ბოლოში ყველაფერი კარგად იყო ინსაიდ შეასრულოს დაიძრა შიხალიევი ამჯერად ლიდერის პოზიციიდან უახლოვდება მოწყვეტის ზონას და ვნახოთ არა ეს არა ეს გადაწყობაზე აი ხა მარჯვნივ გადმოიწევს ავტომობილი და იმედია დარჩება ეს ხუფი თავის ადგილზე ჯერჯერობით სარიშვილი კარგად ასრულებს თავის დავალებას ეგრეთი საბურავი ტრაექტორიის გარეთ შიხალიევის მხრიდან თუმცა ზონა შეავსო ნორმალურად აქ ცდილობს დისტანცია დაიკავოს გიორგი სარიშვილმა და მაცია რო ჟიური წევრები ზადარია დავიძარეთ ბეთლაივის ზონაც ნუკრისალია იღებს აჩქარებას აჩქარება უნდა იყოს მაქსიმალურად ინტენსიური შენელებების გარეშე და ვხედავთ კიდეც რომ ჩამოიტოვათ აგჯიბაილის და ნუკრისალია იდეალურად გადის მესამე ინსაიდ კლიპსა შენელების ზონაში კორექციის გარეშე ნახე საბურავი ეგრევე თეთრ ზოლზე დადო გარე ტრაექტორიაზე ბოლომდე ავსებს მაქსიმალური კომიტმენტის ქულები მას ამისთვის ინსაიდ კლიპიც მე-6 და მე-7 ზონის ჯერჯერობით არ არის ჯერჯერობით არ არის კი მესამე დამატებითი გამოსვლით გადავწყვიტავთ ახლა ყველაფერს. One more time. გიორგი სარიშვილი ლიდზე, რაჰმან შიხალიევი ჩეისზე, ნახოთ მოახერხებს თუ არა აჩქარების ზონაში რაჰმანი არ ჩამორჩეს, საკმაოდ ახლოსაა ჯერჯერობით კარგი დარგი მოწყვეტა იყო სარიშვილის მხრიდან. აი მეორე კლიპზე აჩქარება უკვე დროულად დაიწყო, მაგრამ ვერ იპოვა, მაინც საკმარისი მოჭიდება და აცილა მესამე კლიპს რის შედეგადაც მე-4 მე-5 ზონაც უკვე საკმაოდ ვიწრო დაიღო, თუმცა დაბრუნდა უკვე საჭირო ტრაექტორიაზე და ისევ იგივე ზუსტად იგივე შეცდომა დაუშვა და იგივე სცენარი. აი დაიწყო კიდევ ერთი გამოსვლა საინტერესოა ხა ეს თუ იქნება იმის მსგავსი რაც ჩვენ უკვე ვიხილეთ წინა დაპირისპირების გვერდით არის უკვე ემზადება რომ ეგრევე მოწყვეტის ზონაში ძალიან გააქანა დიდი კორექცია ლიდერის მხრიდან და სარიშვილი ისევ გარე ტრაექტორიაზე აღმოჩნდა, თუმცა ახერხებს და ჩეისერის ტრაექტორიას იმეორებს ფაქტიურად, კარგად შეავსო მე-5 ზონა, რაჰმან შიხალიევმა სინქრონული გადაწყობა სარიშვილის მხრიდან მე-5 კლიპში და ჩვენიერი